Bugünün statistikasına əsasən yoluxanların sayının çox olması ciddi narahatlıq doğurur. Ölüm faktının qeydə alınması isə həyəcan təbilinin çalmasına səbəbdir. Mütəxəssislər son günlər müşahidə edilən artımın yumuşalma tədbirlərindən sonra təbii olduğu qənaətindədirlər. İnsanlar arasında təmas risk artdığından xüsusilə iki dönəmdə qaydalara daha artıq riayət olunmalıdır. Bu mövsümlə əlaqədar bakterial infeksiyaların da bu dönəm artması görülür. Və bakterial infeksiyaların fonunda immun sisteminin zəifləməsi ilə insanların COVID bəzən bunlar simptomatik, bəzən yüngül formada, bəzənsə də ağır formalarda tək-tək olsa da rastımıza gəlir. Artıq yumuşaldılma qaydaları getsə də biz hər zaman vurğuluyuruq ki, xəstəliyi hələ də var və bu xəstəliyi tamamilə unudulmamalıdır. Xəstəliyin təsirinin azaldılmasının əsas yolu isə heç şübhəsiz vaksinasiyadır. Qeyd edək ki, Azərbaycanda gün ərzində COVID-19 əleyhinə 53606 doza vaksin vurulub. Birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 21173. İkinci mərhələ üzrə isə 32433 nəfər olub. Vaksinasiya prosesinə gəldikdə isə mütəxəssislər bildirir ki, peyvəndləmə könüllü şəkildə həyata keçirilir. Hər zaman biz dediyimiz kimi vaksin yeganə çıxış yoludur ki, və ölkədə vaksinasiya işləri sürətlə davam edir. Düzdür, hal-hazırda bizim vaksinin önəmini ikinci dozanı etdikdən sonra vaksin bizim üçün daha dəyərli olur və faizlə götürsək, hal-hazırdakı rəqəmlər kifayət qədər bizim üçün qane edici olmasa da, ümid edir ki, yaxın vaxtlarda insanlar buna ilk gündəki həvəslə qoşularaq vaksinasiyanın ilkin və ikinci dozalarını elətdirəcəklər. Xatırladaq ki, bugün 136 yeni yoluxma faktı qeyd alınıb, 57 nəfər isə müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 2 nəfər isə vəfat edib.